Xətai rayonu Süleyman Vəzirov küçəsinin təmir işləri aparılır. Məqsəd küçə ilə vətəndaşların rahat və maneəsiz hərəkətini təmin etməkdir. Söz gedən küçənin uzunluğu 700 metr, ortalama eni 12 metrdir. Təmir işlər çərçivəsində küçənin köhnə asfalt beton örtüyünü üst qatı frezlənərək kənara daşınıb. Bunun əvəzinə küçəyə 2 qat olmaqla yeni asfalt beton örtüyü döşənir. Ümumilikdə yolun 10.000 kvadrat metrdən çox hissəsinin asfaltlanması nəzərdə tutulub. Piyadaların təhlükəsizliyi nəzərə alınaraq hər bir tərəfdə 2-3 metr enində piyada səkiləri qurulur, mövcudları isə bərpa olunaraq asfaltlanır. Piyada səkilərinin kənarlarına isə 1500 paqon metr yeni səki daşlarının düzülməsi işləri aparılır. Səd sularının yolun hərəkət hissəsinə kənarlaşdırılması məqsədi ilə zərur olan yerlərdə yeni yağış kanalizasiya sistemi yaradılıb, 6 ədəd yağış barmaqlıları qoyulub. Bu işlərə paralel olaraq yeraltı kommunikasiya xətlərinin dəmir beton plitələri qaldırılaraq 12 ədəd baxış qapağı yenilənib. Xatırladaq ki, küçə boyu aidiyyatı qurumlar tərəfindən yeni yeraltı kommunikasiya xətləri çəkilib. Təbii ki, kompleks şəkildə aparılan bu işlər yolun asfalt beton örtüyünün qısa müddət ərzində sıradan çıxmasının qarşısını almış olacaq. Azər Avtoyol Açıq Səhmdar Cəmiyyətinin rəhbərliyinin birbaşa nəzarəti altında aparılan təmir işləri yekunlaşandan sonra hərəkətin normal təşkili üçün küçə boyu zərur olan yerlərdə 20 ədəd yol nişanları quraşdırılacaq, yolun üfüqi nişanlama xətlərinin çəkiliş işləri aparılacaq.